Əziz həmvətənlər, mən sizi Novruz bayramı münasibətilə ürəkdən təbrik edirəm. Novruz bayramı xalqımızın sevimli bayramıdır. Əsrlər boyu Azərbaycan xalqı Novruz bayramını qeyd edir. Bu bayramı biz yaxşı nəticələrlə qarşılayırıq. Azərbaycan uğurla və hər tərəfli inkişaf edir. Rezerv seçkilərindən sonra geniş miqyaslı islahatlar aparılmağa başlamışdır və bu islahatların nəticələrini Azərbaycan xalqı artıq görür və bundan sonra da görəcək. Novruz bayramından 2 ay sonra ölkəmizin həyatında çox önəmli hadisə baş vermişdir. May ayında Cənub-Qaz dəhlizinin rəsmi açılışı oldu. Bu tarixi layihədir. Bu layihənin icrası ölkəmizin uzun müddətli, dayanıqlı inkişafını təmin edəcək. May ayında digər böyük layihə istifadə verildi. Ələt Beynəlxalq Dəniz Ticarət Limanının açılışını biz qeyd etdik və bu limanın fəaliyyətə başlaması və 2017-ci ildə Bakı-Tbilisi-Qars dəmir yolunun fəaliyyətə başlaması Azərbaycanı Avrasiya məkanında önəmli beynəlxalq nəqliyyat mərkəzinə çevirir. İyun ayında digər tarixi hadisə baş vermişdir. Tanap qaz kəmərinin açılışı mərasimi keçirilmişdir. Bu layihənin fəaliyyətə başlaması bütövlükdə Cənub-Qaz dəhlizinin fəaliyyətə başlaması üçün əsas şərtdir və bu tarixi hadisəni biz uğurla qeyd etdik və bugün Tanap xətti ilə Azərbaycan qazının əlavə həcmi dünya bazarlarına nəql edilir. Biz keçən il 3-cü peyki orbitə buraxdıq və bir daha göstərdik ki, texnoloji inkişaf baxımından Azərbaycan çox uğurla, sürətlə inkişaf edir və kosmik sənayenin inkişafı bizim prioritetlərimizdən biridir. Dağlı Qarabağ bizim tarixi diyarımızdır və münaqişənin tezliklə həlli yalnız beynəlxalq hüquq, norma və prinsiplər əsasında olmalıdır. Bilirsiniz ki, Ermənistan tərəfi danışıqlar formatının dəyişdirilməsi ilə bağlı məsələlər qaldırıb, ancaq təbii ki, Azərbaycan bunu qəbul edə bilməz. Eyni zamanda Minsk qrupunun həmsədr ölkələrinin səfirləri, Amerika, Fransa, Rusiyanın nümayəndələri ciddi bəyanat verərək bildirirlər ki, format dəyişməz olaraq qalmalıdır. Bugün isə çox ciddi sosial paket təsdiqləndi və 3 milyondan çox insan bu sosial təşəbbüslər nəticəsində öz maddi vəziyyətini, maliyyə vəziyyətini yaxşılaşdırmış olur. Bildiyiniz ki, minimum əmək haqqı və minimum pensiya təxminən 40% artmışdır. Sosial müavinətlər hardasa orta hesabla 2 dəfə artmışdır. Köçkünlərə verilən müavinət 50% artmışdır. Tələbələrin təqəvvürləri, şəhid ailələrinə verilən müavinətlər, digər sosial ödənişlər artıb. Çox mənzilli binalarla bağlı sənədləşmə işi ilə bağlı müvafiq fərman imzalanıb. Problemli kreditlərin həlli ilə bağlı çox ciddi fərman imzalanıb. Onu deyə bilərəm ki, bu fərmanın dünyada bənzəri yoxdur və bu fərman 800 min insanı əhatə edir. Yəni, bir daha Azərbaycan dövləti göstərir ki, öz vətəndaşının yanındadır. Bizim iqtisadi gücümüz artdıqca sosial məsələlər daha da geniş miqyasda öz həllini tapacaq. İqtisadi artım isə göz qabağındadır. Bu ilin 2 ayında ümumi daxili məhsul 3% artmışdır. Bu, son illər ərzində ən yüksək göstəricidir. Sənaye istehsalı 4.6% artmışdır. Bu da yaxşı göstəricidir. Ancaq ən böyük artım qeyri-neft sektorunda sənaye istehsalına aiddir. Burada artım 15.5%.
Hesab edirəm ki, bu dünya rekordudur. Və son illər ərzində aparılan düşünülmüş ciddi iqtisadi islahatlar siyasətinin nəticəsidir. İslahatlar dərinləşəcək. İslahatlara alternativ yoxdur. Siyasi islahatlar, iqtisadi islahatlar, sosial sahədə islahatlar, məhkəmə hüquq sistemində islahatlar, artıq müvafiq göstərişlər verildi və sənədlər paketi hazırlanır. Təhsil, səhiyyə sahəsində hər bir sahədə Azərbaycan yeni dövrə qədəm qoyub, Azərbaycan yeniləşir, Azərbaycan güclənir və müasirləşir. Biz dərin milli mənəvi köklər üzərində güclü dövlət qurmuşuq. Heç vaxt Azərbaycan tarixində indiki qədər Azərbaycan güclü olmamış. Ancaq o demək deyil ki, bu əldə edilmiş nailiyyətlərlə kifayətlənməliyik. Əksinə, əldə edilmiş nailiyyətlər bizi gələcəyə mükünlüklə baxmağa daha da həvəsləndirir, buna sövk edir. Və mən tam əminəm ki, bu ili biz uğurla başa vuracaq. Bundan sonra Azərbaycan yalnız və yalnız inkişaf və tərəqqi yolu ilə gedəcək. İldən ilə vətəndaşların sosial vəziyyəti yaxşılaşacaq. Əziz həmvətənlər, sizi bir daha gözəl bahar bayramı münasibəti ilə ürəkdən təbrik edirəm. Sizə can sağlığı, xoşbəxtlik arzulayıram. Bayramınız mübarək olsun.